Qarabağ münaqişəsi bölgəsində əldə edilən atəşkəs razılaşmasına əməl olunur. Toqquşma yoxdur. Bir qaz reporta istinadən xəbər verir ki, bu barədə Dağlıq Qarabağda Rusiya sülh məramlılarının qüvvələrinin komandiri General Leytinant Rüstəm Muradov video müraciətində bildirib. O deyib, Rus dövlətin rəhbəri tərəfindən imzalanaraq noyabrın 10-da saat 00:00-dan qüvvəyə minmiş razılaşmalar bugün tam şəkildə yerinə yetirilir. Əsas odur ki, təməz xətti ərazisində hər növ döyüş əməliyyatları dayandırılıb. Atəş səsləri gəlmir. Vəziyyət yavaş-yavaş sabitləşir.